Cəbrayıl rayonu Azərbaycanın cənubunda Kiçik Qafqaz dağlarının qoynunda yerləşir. Cəbrayılın adı rayonun mərkəzi olan Cəbrayıl kəndinin adından götürülüb. Maddi və mədəni abidələrlə zəngin olan rayonun ərazisində həmçinin çoxlu yazılı abidələr vardı. Elə bu rayonun olan Quliyevlər ailəsi də gözəl təbiəti olan Cəbrayıla tezliklə qayıtmaq arzusundadılar. 29 illik həsrətdən sonra qələbə sevincini yaşayan ailə sevinclərini bizimlə bölüşdü. Ailənin başçısı 46 yaşlı Sənan Quliyev vətən həsrətini bizimlə paylaşdı. Bildirdi ki, indi onun üçün yeganə təsəlli tez bir zamanda doğma torpağına gedəcəyi günü gözləməkdir. Gözəlliyin dillə aydınlatmaq olmaz. Yəni, elə bir gözəllik ki, mən necə anladım onu. Yəni, bütün gəncliyim, bütün ömrümün ən gözəl çağları orada keçib. Ən birinci əhdim atamın qəbrini ziyarət eləməkdir. Bundan sonra da ki, bütün yeri gəzmək, bütün torpaqları qarış-qarış gəzmək. Ailənin xanımı Samirə Quliyeva deyir ki, onun üçün həm Cəbrayılın, həm də ata ocağı olan Füzulinin işğaldan azad olması iki qat sevincdir. Deyir ki, yurdumuza qayıdan kimi ilk olaraq yaşadığım evi və oxuduğum məktəbi ziyarət edəcəm. Füzulinin uşaq olduğuma baxmayaraq, yenə də gözəl anı xatırlayıram. Çünki gözəl günlərimiz Füzulidə olur, o gözəl torpaqlarımızda, necə deyim, valideynlərimizin, böyüklərimizin gözəl anları var. Bu yerləri gözəl xatırlayıram. Hətta Füzulinin, nəinki Füzulinin, bütün torpaqlarının alınması da bizim, necə deyim, sevincimizin həddi hüdudu yox idi ki, yəni şəhidlərimizin qanı sahib bahasına bu torpaqlara nail olduq, şəhidlərimizin ruhu şad olsun. 44 gün ərzində bizim torpaqların geri qayıtması həqiqətən bir möcüzə oldu bizim üçün. 2020-ci il tarixə düşürəsi bir il oldu bizim üçün. Quliyevlər ailəsi kimi Qarabağın, o cümlədən də Cəbrayılın işğaldan azad olunması hər bir Azərbaycanlının arzusu idi. Beləliklə, 2020-ci ilin 4 oktyabr tarixə Cəbrayılın düşmən tapdağından azad olunduğu gün kimi yazıldı.